Herkese salam, kanalıma hoş gelmişsiniz. Bugünkü videolarım sırf uşaqlara ait bir videodur. Birinci inkişaf edici oyumuzu hazırlamaq için bize lazım olacak sadə A4 kağızı, dairevi şekil çekmek için forma, flamaster, marker veya karandaş ve renkli kağızlar. Videoda gördüğünüz şekilde hazırlayırım. Birinci oyunumuzu 2 yaşdan itibaren uşaqlarımızla oynayabilirik. Bu oyunla uşaqlar həm saymağı, həm eyniləşdirməyi öyrənəcəklər, həmçin rəngləri və rəqəmləri öyrənə biləcəklər.